Salam müəllimlər, ARAP testlərindən determinə testlərinin izahını veririk. Deməli, birinci testə baxırıq. Deyir ki, aşağıdakılardan hansı ingilis dilində determinələrə, yəni kvantifayerlərə aid ola bilməz? A variantına baxırıq. Deyir ki, determinələr ismi modifier edir, yəni təyin edir onu. Bu doğrudur. A variantı doğrudur. B variantında isə deyir ki, isimin önündə gəlir və yəni sonra isim gəlir. Yəni ismi izləyir mənasında. B variantı doğrudur. C variantında isə deyir ki, onlar content word olurlar. Deməli, determinələr content word olmur. Əsas hissələri, yəni isimdir, sifətdir, feildir. Yəni əsas nitq hissələri content word olurlar. Bunlar isə function word olurlar. Determinələr, köməkçilər function word olurlar. Amma əsas nitq hissələri content word olurlar. Yəni onların özünün mənası olur. Deməli, aid ola bilməzi istəyir bizdən, o da C variantıdır. D variantında isə deyir ki, isimin nəyi bildirdiyinə istinad edir. Yəni onu aydınlaşdırır. D doğrudur. E variantında isə deyir ki, onlar həmişə non phrase olur. Yəni isimin tərkib hissəsi kimi olur. İsimlə işlədir və isimin tərkib hissəsi kimi olur. Y variantı da doğrudur. İkinci testə baxırıq. Burada deyir ki, aşağıdakılardan hansı ingilis dilində determinənin növü ola bilməz? A variantında artikla dedik ki, determinə ola bilər. C variantı quantifierslə determinə ola bilər. D variantında, Y variantı da doğrudur. Niyə? Çünki biz demişdik ki, əvəzlikləri keçərkən, yerlik əvəzlikləri demişdik ki, isimin qarşısında işlənir. Biz onlara nə deyirdik? Yəni, yerlik əvəzliklər possessive pronounlar olur, possessive adjektivlər. Deməli, artıq bunlar isimin qarşısında gələndə adjektiv rolunda olunur. Deməli, işarə əvəzlikləri də demonstrative adjektiv olmalıdır. Yəni, isimin qarşısında gələrkən artıq onlar demonstrative pronoun kimi demirik. Yəni determinənin növlərində işlənərkən, determinə kimi işlədərkən biz onları adjektiv rolunda işlədirik. Artıq əvəzlik rolunda olmur. Ona görə də quantifierslərə demonstrative pronouns deyə bilmərik. B variantı yanlışdır. Üçüncü testə baxırıq. Deyir ki, altından xətt çəkilmiş sözlər funksiyası müxtəlifdir. Sözün funksiyası müxtəlifdir. A variantında those, B variantında many, D variantında a number of, E variantında the artikli. Deməli, bunlar hamısını biz kəmiyyət bildirən sözlər kimi, quantifierslər kimi işlədə bilərik. Və yaxud da artikli bunların hamısını determinələrdə işlədə bilərik. Amma C variantında a better word, better sözü adjektiv olduğuna görə, sifət olduğuna görə biz onları əsas nitq hissəsi olduğuna görə bunlardan ayırırıq. Deməli, bunlar function word-dür, bu isə content word-dür. Dördüncü testə baxırıq. Burada da deyir ki, altından xətt çəkilmiş sözlərdən hansılar determinə kimi işlədə bilərik. Deməli, A variantında it's işlədə bilərik. B variantında offered fail rolundadır. İşlədə bilmərik. D even bağlayıcı işlədə bilmərik. Essential sifət rolunda işlədə bilmərik. To deməli prepositiondur işlədə bilmərik. Biz ancaq A variantı it's işlədə bilərik. Deməli bu da nə possessive adjective rolunda işlədə bilərik. 5-ci testin izahına bağlı. 5-ci testdən deyir ki, aşağıdakılardan hansında determinə işlədilməmişdir. Baxaq, A variantı demonstrative adjectives dedik ki, nədir demonstrative? İşarə əvəzliyidir və this cümlədə işlədilibdir deməli var. Possessive adjective yerlik əvəzliyidir, deməli adjective rolunda it's var. Article var, deməli article işlədilibdir, e-article. Sonra quantifiers, kəmiyyət bildirən sözlər many işlədilibdir, amma interrogative adjective işlədilməyibdir. Deməli, doğru cavabımız olur, 5-də Y variantı. 6-cı testə baxırıq, burada isə many haqqında verilibdir ki, altından xətt çəkilən sözün deyir ki, aşağıda verilərdən hansı onun haqqında doğru ola bilməz. Deməli, A variantında deyir ki, many function deməli determinədir. Biz demişdik ki, determinələrə aiddir, functionlara aiddir, function words-lərə aiddir.
B variantında kvantifier kimi istifadə oluna bilər. B doğrudur. C variantında indefinitiv adjektivdir. Doğrudur. D variantında isə deyir ki, it is a open class word. Class wordlər elə content wordlərdir ki, əsas hiç hissələrinə aid olur. Ona görə deməli D variantı da open class word-də aid edə bilmərik. Content word-lə eyni mənaya gəlir və E variantında isə deyir ki, təyin etdiyi isim ümumi cəmdə olan konkret bir isimdir, doğrudur. Deməli burada doğru cavabımız olur D variantı. Quantifierslər open class word ola bilməz. 7-ci testə baxırıq. 7-ci testdə bizdən deyir ki, altından xətt çəkilmiş sözlər neçə növ quantifiers ola bilər. Quantifiers də əvvəlcə bilməliyik ki, növlərin sayı N, Z artikuldur. A lot of quantifiers kimi götürürük. Deməli, biz determinerlərin növlərini tapmalıyıq. N, Z-ni bir götürür, artikul kimi. A lot of quantifiers kimi götürür. This, demonstrative adjective kimi götürür. His family isə possessive adjective kimi götürür. Deməli, oldu, N, Z bir artikul. A lot of quantifiers cəmiyyət bildirən söz kimi. This, işarə kimi. His family isə possessive adjective kimi. Deməli, 4 dənə oldu. C variantı doğrudur. 8-ci sesinə davam edirik. Burada isə deyir ki, aşağıdakı sözləri, yəni aşağıda verilən cümlələri bu düstura uyğun yazmalıyıq. Determiner olmalıdır birinci, sonra adverb olmalıdır, sonra adjective olmalıdır, sonra head. Head odur ki, əsas söz. Leksik mənası olan əsas söz olmalıdır və post modifier, yəni onu təyin edən söz özündən, əsas sözdən sonra gəlməlidir. İndi baxırıq biz A, B, S, D, E variantlarında. Hər birində determinələr var. Determinələr artikulla da ola bilər. Determinə quantifierslə də, pronounlarla da işlədə bilərik. Yəni determinələr nitq hissələrinin birləşməsidir. Deməli, başqa-başqa nitq hissələrinə aid ola bilər. Deməli biz burada nəyə baxırıq? Ən əsas Z var. E var, some var, a great deal of var, another var. İkinci hissəyə baxırıq. Adverb lazımdır bizə. Weakly-ni götürə bilərik, deeply götürə bilərik. Desperately götürə bilərik, amma deməli biz burada impotent götürə bilmərik, sifətli bizə adverb lazımdır, money götürə bilmərik, çünki bizə bu isimdir, bizə zərf lazımdır, ikinci tərəfdə bizə zərf olana baxmalıyıq. Deməli, ikinci tərəfdə bu üçündə də zərf var, indi baxaq adjective, adjective verilibmi? Bəli, verilibdir. Prepared, unhappy, crying. İkinci hissəyə baxırıq, papers A variantında verilib, C variantında isə people verilib. Yəni head verilib, əsas söz verilib. Amma özündən sonra post modifier verilməyibdir. Ona görə A, C variantını da çıxırıq. Deməli, burada doğru cavabımız qalır, B variantı. Determine, A artikli verilib, deeply adverb verilib, unhappy adjective verilibdir, girl head-dir. Left in disappear, ümitsizlik içərisində, deməli, özündən sonraki olan deməli left in display post modifier-dir. Yəni əvvəlki ismi təyin edibdir. 9-cu testlə davam edirik. 9-cu testdə bizdən istəyir ki, deyir aşağılardan hansı determinerlərdə qrammatik səhv verilmişdir? Deməli A variantında baxırıq. Determinerlərə baxaq. A və grandmothers doğru işləndir. Yəlikdən sonra isim işləndir. Every year, every tək isimlə işlədilibdir. Doğrudur. B variantında the every deyə bir ümumiyyətlə belə bir şey yoxdur. Nə the every, nə every the biz belə bir cümlə işlədə bilmərik. Deməli, burada yanlışlıq var. B doğru deyil. C variantında every tək isimlə işləndir. Every single day ola bilər. Doğrudur. D variantında isə every as a day. Bu da doğrudur. Sonra Y variantında isə either of the shops, either of the ilə birləşərkən cəm isimlən işlədilə bilər, xəbər də təkdədir, doğrudur. Deməli, 9-da yanlış variant istəyirdi bizdən, yanlış var, yəni ki, determinə qrammatik kimi səhv işlədilibdir, deməli, bu da the every, yəni the every deyə bilmərik. 10-cu testə baxırıq. 10-cu testə isə deyir ki, altından xətt çəkilmiş söz aşağıdakılardan hansıdır? A variantında a number adjectives yanlışdır. Biz burada sayı işlətməmişik. Deməli, B variantında indefinite article doğrudur. Yəni, bu da an article adjective rolunda deyil. Indefinite article-dır, yəni qeyri-müəyyən article-dır.
C variantında content word'ler, yani əsas nüsxələr kimi dedik ki, content word'lər əsas nüsxələrdir. D variantında lexical word, yəni lexical söz deyil. E variantında open class word, open class word ilə content word'lərdən eynidir. Deməli, bizdən ən nə olduğunu soruşurdu. O da indefinite article'dır, qeyri-müəyyən article'dır. B variantı doğrudur. 11-ci testə baxırıq. Burada isə deyir ki, altına xətt çəkilmiş sözlər yuxarı hissədə verilməmişdir. Baxaq, A variantında indefinite article, qeyri-müəyyən article. Baxaq, deməli, birinci cümlədə hangas are native to Turkey. These loyal dogs are known to be sound, best sons, with herding. They are very strong as a character, but are also known to breeds that only want love. Deməli, burada indefinite article yoxdur. 11-də A variantı deməli götürəcək, bizdən olmayan istəyir, indefinite article-dır, deməli yoxdur cümlədə. B variantında quantifiers cümləmizdə sum var, düzdür, verbal noun, heading var, adjective clause, adjective clause hardaydı, that only, deməli, only want love, that only want love doğrudur. Demonstrative adjective də var idi, this loyal, this burada demonstrative adjective-dir. Deməli, bizdən olmayan istəyirdi, o da A variantıdır. 12-ci testə baxırıq. 12-ci testə baxırıq. Burada isə deyir ki, hansı cümlədə artikl buraxılmalıdır. A variantında the man living ümumilikdə işlədilibdir. Yəni, müəyyən hansından söhbət getdiyi məlumdur. Ona görə A variantını doğru götürürük. Deməli, the hall was a place for sizi görülməyə dəyərdir bu yerlər. Bu zallar doğru işlədilibdir. C variantında people from the Netherlands, the Netherlands işlədilibdir. Doğrudur, işlədə bilərik. D variantında the woman are more powerful nowadays. The woman burada işlədə bilmək üçün D variantında yanlışdır. Woman işlədərdik. The article-ın işlədə bilməzdi. Ona görə ki, the article-ın müəyyənliyi article-dır. Y variantında isə Buckingham Palace olmalı idi. Yəni, burada D-Y variantını götürməliyik hər ikisi. 13-cü testə baxırıq. 13-cü testdə deməli, biz burada yenə deyir ki, harada artikl işlədilməməli idi. A variantına baxırıq. Deyir ki, my father is a sailor. Mənim atam üzgücüdür. He always at sea olmalı idi. At sea olmaz. Yəni, o həmişə dənizdədir. Yəni, bu işi dənizçidir mənasında. Bu zaman biz dənizdədir mənasında verə bilmərik. Z artikını işlədə bilmərik. Z artikını dəniz sözü ilə işlədə bilərik. Dənizə getmək və yaxud da dənizdə yanında olmaq mənasında. Amma burada dənizdədir mənasında işlədərkən biz Z artikını verə bilmərik. 13-də A variantı yanlışdır. 14-cü testdə baxırıq. 14-cü testdə dedik ki, yenə Z artikli burada yanlış yerdə işlədilibdir. A variantında the lions in Africa the cruel than others. Doğrudur. Burada Afrikadakı deməli heyvanlardan söhbət gedir, şirlərdən söhbət gedir. A doğrudur. B variantında isə Ben Johnson adı verilibdir. Ben Johnson'dan sonra bəlkə onlardan söhbət, kişilərdən söhbət gedir. Yenə burada zəmən doğru işlədilibdir, müəyyəndir. C variantında the students need more materials today. Deyir ki, bu günlərdəki tələbələrin daha çox ehtiyacı var materiallara. Yəni, ümumilikdə söhbət olduğuna görə, ümumilikdə götürdüyünə görə, bu günlərdəki xərclərdən söhbət getdiyinə görə, deməli, biz burada the students yox, students verməliyidir. The artikli burada qramatik cəhətdən doğru işlədilməkdir. Bizdə də the artiklinin qramatik cəhətdən doğru işlədilmədiyini, harada doğru işlədilmədiyini soruşur. Bu da C variantıdır. D variantıda the books written by Carlos Dickens doğrudur, müəyyəndir. The vegetables grown is not attentive. Burada sadəcə olaraq tərcümə lazım idi. Həm də bilirik ki, söhbət ümumilikdən gedərsə, biz the artiklini işlədə bilmərik. O zaman indefinite, yəni ki, an artiklini işlətməli idik. Əgər təkdədirsə və yaxud da cəm verilibdirsə, students kimi təkcə işlətməli idik. Yəni, 14-də doğru cavabımız olur, C variantı. 15-ci testə baxaq. Burada deməli deyir ki, qeyri-müəyyənli artıqlı təkdə verilib, amma bütün qrupu ifadə edibdir. Hansı cümlədə?
Yani doğru şeklimizi bu nümunə ifade hansı türmədə doğru göstərilibdir. A variantında baxırıq. The boy is coming terribly. Deməli olan dəhşətli öskürür. I think you should see a doctor. Mən düşünürəm ki o gərək həkimə görsənsin. Deməli burada müəyyəndir. Yəni bir qrup ifadə edilmir. Bir insandan söhbət gedir. Eləcə də B variantında the berber bir insan ifadə edir. Müəyyən bir qrup ifadə etmir. C variantında isə in Turkey the firm is producing much more these days. Burada isə Türkiyədə deyir ki, firmalar daha çox bu günlərdə istehsal edirlər məhsul. Deməli burada ümumilikdə götürüb. Türkiyədə yazıb, amma ümumilikdə götürüb ki, fermerlər, bütün fermerlərdən söhbət gedir. Deməli, C variantı doğrudur. D variantında isə zəmən tək işlədilibdir. E variantında isə, yəni tək işlədilibdir. Burada ümumi nəzərdə tutulmayıbdır. Bir insanla söhbət gedir ki, indi dayanacaqdadır. Gözləyir. E variantında isə eləcə də taksi sürücüsündən söhbət gedir. Qrupdan yox, yenə bir şəxsdən söhbət gedir. Amma C variantında isə ümumi qrup tək verilib, amma ümumi qrupdan söhbət gedir ki, bütün fermerləri nəzərdə tutur. Yəni Türkiyədəki fermerləri nəzərdə tutur. 16-cı testə baxırıq. Burada isə artikılın harda yanlış işləndiyini soruşur bizdən. A variantında the Yemen və yaxud da the most dangerous countries doğru işlədilibdir, işlədilə bilər. B variantında the Sudan işlədilə bilər. C variantında mən doğru işlədilibdir. Yəni ki, adi ismin qarşısında, sayılan ismin qarşısında artıqda işlədilibdir. The United Arab burada isə biz demişik ki, bu birləşmələr var ki, əmirlikləri bildirəndə və yaxud da the United States bir birləşməni bildirəndə Z artıqını işlədə bilərik. Yəni, birləşmə şəklində olanda işlədə bilərik. E variantında isə daha doğrusu Spain is an European. A European olmalı idi. Çünki biz artıqlı, an artıqlını tələffüzə görə veririk. Burada isə Y hərfi samit olduğuna görə E artıqlına verməli. Yəni European yazılsa da, amma European deyirik. Yəni Y hərfi ilə dediyimizə görə N artıqlı yox, E artıqlı olmalı idi. Y variantı ona görə yanlışdır. 17-ci testə baxırıq. 17-ci testə deyir ki, altına xətt çəkilmiş yox. Yəni deməyən artıqlı harda müxtəlif məqsədlə işlədilmişdir. A variantında the lion is under great danger in Africa'da. Burada məna nədir? Əsas nəyi bilməliyik? Burada deməli deyir ki, bütün Afrikanı nəzərdə tutur ki, Afrikada şirlər təhlükə altındadır və burada bir şir verilib, amma bütün şirləri təmsil edir. Yəni, bütün sinifi təmsil edir, şirlərin hamısını təmsil edir. Ona görə də A variantında müəyyənlik artıqlı versələr də A variantını deməli saxlayaq. Yəni ki, doğru işlədilibdir ki, baxaq görə o birləri mi? Hamısı eyni işlədilibdir. Yəni, bütün sinifi təmsil edir, birini vurğuluyur. B variantında balinalar deyir, şüursuzcasına bu günlərdə öldürülür. Yenə burada bir balina verilib, yəni Z whale verilibdir və Z lion verilibdir. Deməli, burada bir vurğuluyubdur, bir dənə veribdir, amma bütün sinifi təmsil edir. Yəni, bütün şirləri, bütün balinaları təmsil edir, verilən bir deməli isimimiz. C variantında isə deyir ki, üçüncüdəki aptekçinin söhbət gedir. Yəni burada artıq tindəki aptekçi, yəni bütün hamısını təmsil etmir. Sadəcə olaraq tindəkini verilibdir. Burada birini təmsil etdiyinə görə biz bunu digərlərindən artıq ikisi bütün sinifi təmsil etdiyinə görə biz bu C variantını digərindən ayırırıq. Deməli, burada bizdən soruşulan cavab, yəni başqa məqsədlə istifadə olunacaq. Deməli, C variantında. D variantında isə deyir ki, maşınlar insanların həyatını daha rahat edir. Deməli, bir maşın, the car, bir maşın verilibdir. Müəyyənlik artıqından işlədilibdir. Bir maşından söhbət gedir, amma bütün maşınları təmsil edir, bütün sinifi təmsil edir. E variantında isə the plane, yenə bir qatar, bir təyyarə verilibdir, amma bütün təyyarələri təmsil edir. Yəni ki, təyyarə daha deyir, asan edir. Yəni ki, insanların həyatını deməli, yəni ki, qısa bir vaxt ərzində bir kəndi gəzəcək qədər rahat edibdir. Deməli, Y variantı da digərlər kimidir. Tək verilsə də hamısını təmsil edir. Doğru cavabımız, yəni ki, bizdən müxtəlifi olanı istəyirdi, müxtəlif olan da C variantıdır. 18-ci testdə isə bizdən artikl harda buraxıldığını soruşur.
Artikel D variantında bırakılıbdır. The National Gallery olmalıdır. Digər variantlarımız isə doğrudur. 19-cu testə baxırıq. Burada isə deyir ki, aşağıdakı deyir cümlələrin hansında yuxarıda verilən cümlədə eyni qrammatik səhvdən istifadə edilibdir. Biz demişik ki, əgər breakfast, dinner, supper bunların qarşısında təyin edici gələrsə artikel işlədə bilər. Gəlməzsə artikel işlədə bilməlidir. Mən adətən have a big breakfast olsaydı doğru ola bilərdi və yaxud da large breakfast. Nəsə də əsas təyin edici qarşısında gəlsəydi. Ona görə də biz indi aşağıdakı cümlələrə baxaq ki, hansında yeni səhv işlədilibdir. A variantında a large dinner doğrudur, qarşısında təyin edici gəlibdir. B variantında have a lunch işlədilibdir. Deməli, bu da eyni qrammatik səhv işlədilibdir. Qarşısında have-dən sonra hansısa bir təyin edici olmalı idi ki, biz məsəl üçün a large dinner dediyimiz kimi a large lunch nəsə belə bir şey təyin edici deməli idi. Ondan sonra lunch sözünü deməli idi. Deməli, B variantı yuxarıdakı ilə eyni qrammatik səhv edilibdir. Doğru cavabımız B variantıdır. C variantında isə has brunch service işlədilibdir. Artıq üzrə işlədilibdir. Doğrudur. D variantında supper tək işlənilibdir. Doğrudur. Digərlə eyni qrammatik səhv deyil. E variantında isə breakfast, good breakfast işlədilibdir. Yəni qarşısında good təyin edici olduğuna görə doğrudur. Bizdən eyni qrammatik istəyirdi. Bu da B variantında da have a lunch olmaz. Təyin edicisiz artikel işlədilə bilməz. 20-ci testdə isə yenə bizdən eyni qrammatik səhvi soruşur. I like the happiness. Yox, I like happiness olmalı idi. Mən xoşbəxtliyi xoşlayıram. Yəni Z artikli burada işlədilməməli idi. A variantında the tragic end of the hotel. Deməli biz burada məsəl üçün əgər of ilə veriliksə burada Z artiklında verə bilərik. Yəni bir yerdə işlənir the tragic end of doğru işlədilibdir. B variantında isə the key of the success uğurun açarı bir yerdə Z ilə of bir yerdə işlənib doğrudur. C variantında isə Z treasury of brutes yenə of ilə işlədilib bir yerdə doğrudur. D variantında isə yenə hope deməli qarşısında təyin edici gəldiyinə görə artıq naşı good hope işlədilib doğrudur. E variantında isə loyalty işlədilməməli idi. Loyalty tək işlədilməli idi. Yəni sadiqlik qarşısında artıqla ehtiyac yoxdur. Artıqla işlətməli. Yəni happiness-dəki işlətməyəcəyimiz kimi loyalty-da işlədə bilməliyik. Yəni, bizdən yeni səhvi soruşurdu. O da E variantındadır 20-ci testdə.